Heydər Parkının tam olaraq yanında ev axtaran izləyicilərin ekrana yaxın əyləşin. Orijinal 2 otaq, 82 kvadrat ümumi sahəsi olan super təmir olunmuş bir mənzil seçməyə gəlmişik. Təqdimatı başlamışıq qonaq otağından. Evimizdə 3 dənə eyvan var. 3 dənə geniş ölçüdə eyvan var. Deməli, qonaq otağından 2 eyvan keçmək olur. Radnoy 2 otaqdır. Evimizin giriş qapısı, belə bir seyf qapısı var. Dolabı yığılıb, geniş dəhlizi. Hamam sanuzellər ayrı-ayrılıqda. Çox gözəl bir mənzildir, hörmətli izləyicilər. Baxa bilərsiniz. Kafe metlaq olan yerlər ümumi isti döşəmədir. Hal-hazırda Xırdalandan bu qiymətə bu kvadratda mənzil yoxdur. 135 min manat təyin olunub. Buradan eyvana keçmək olur. Bir daha qeyd edirəm. 3 dənə eyvan var. Sonda isə gəldi evimizin mətbəxinə. Mətbəxi də bir otaq boydadır. Mətbəx mebeli hazır vəziyyətdə quraşdırılıb. İşıqlı bir mənzildir. 135 min manat, 82 kvadrat, 17 mərtəbəli binanın evimiz yerləşir orta mərtəbəsində. Buradan da bir daha eyvanın keçmək olur. Zəhmət olmasa göstərərsən. Səma inşallah sərənə baxışı var. Dəyərli izləyicilər, bu ev qalmayacaq. Əldə etməyə tələsin.